Hər vaxtınız xeyir olsun. ATV Xəbər efirdədir, studiyada Mümtaz Xəlilzadədir. Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti yerləşdirildiyi ərazilərimizdə qanunsuz mədən fəaliyyəti ölkəmizin əsas gündəmi olaraq qalır. Azərbaycan tərəfi bu istiqamətdə vacib addım atıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyi əraziyə mütəxəssis qrupu göndərib, sülhməramlıların komandanlığı ilə danışıqlar zamanı bizi narahat edən digər bir məsələ Azərbaycan toponimlərinin onlar tərəfindən düzgün verilməməyi də ciddi şəkildə qaldırılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sorğusu əsasında Müdafiə Nazirliyi Rusiya Sülhməramlı Qüvvələrinin komandanlığına onların müvəqqəti olaraq yerləşdirildiyi Azərbaycan ərazilərində faydalı qazıntıların qanunsuz istismarı və bundan əmələ gələn ekoloji fəsadların araşdırılması və monitoringi məqsədi ilə ölkəmizin aidiyyatı qurumlarının mütəxəssislərinin həmin ərazilərə göndərilməsi barədə müraciət edib. Dekabrın 3-də saat 11:00 radələrində Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti və Azərgold Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşları əraziyə keçid üçün Xankəndi ilə Şuşa şəhəri arasındakı Rusiya Sülhməramlı Qüvvələrinin nəzarət məntəqəsinə yaxınlaşıblar. Rusiya Sülhməramlı Qüvvələrinin müvəqqəti yerləşdirildiyi ərazilərimizdə faydalı qazıntıların qanunsuz istismarı və bundan əmələ gələn ekoloji fəsadların araşdırılması və monitoringi məqsədi ilə ekspertlərdən ibarət qrupun həmin ərazilərdə fəaliyyət göstərməsi məsələsi Sülhməramlı Qüvvələrin komandanlığı ilə müzakirə olunub. İşğal dövründə ermənilərin Qarabağ və ətraf rayonlarda törətdiyi cinayətlara beynəlxalq səviyyədə hüquqi qiymət verilməsi məsələsi Azərbaycan dövlətinin diqqət mərkəzindədir. Qarabağda faydalı qazıntı mədənlərində aparılan qeyri-qanuni fəaliyyətlə bağlı monitoringin keçirilməsi tələbi də bu sıradan olan növbəti addımlardan biridir. Əvvəla qeyd edək ki, Azərbaycan suveren hüquqi dövlətdir və hökumət qurumlarının ölkə ərazisinin istənilən nöqtəsində monitorinqlər həyata keçirmək səlahiyyəti var. İkincisi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi Qarabağ İqtisadi rayonunda birinci dəfə ekoloji vəziyyətin monitoringini həyata keçirmir. Bundan əvvəl də faydalı qazıntıların qanunsuz istismarı və bundan əmələ gələn ekoloji fəsadlar araşdırılıb, müvafiq monitorinqlər aparılıb. Bu barədə həm ictimaiyyətə, həm də beynəlxalq təşkilatlara da məlumat verilib. Həmin məlumatlarda da torpaqlarımızın uzun illər işğal altında saxlandığı zaman təbii sərvətimizin, strateji əhəmiyyətli mineral, filiz və qeyri-filiz, qızıl yataqlarımızın Ermənistan və bu ölkə ilə işbirliyi quran bəzi xarici şirkətlər tərəfindən talan edildiyi, heç bir texnoloji norma qorunmadan istismar olunduğu, ətraf mühitə, ekosistemə, flora və faunaya ciddi ziyan vurulduğu dəqiq faktlar da əksini tapıb. Azərbaycan baş verən bu cinayət əməllərinin qarşısının alınması ilə bağlı dəfələrlə beynəlxalq təşkilatlara çağırış etsə də, təəssüf ki, İkili yanaşmadan çıxış edən qurumlar suskunluq göstəriblər. Ekologiya və Təbii Sərvətlər Nazirliyi bugün Qarabağ və Şərqi Zəngəzurdakı yataqların vəziyyətini öyrənir, yenidən işlənməsi, istismarı üçün monitorinqlər aparır. Belə monitorinqlər bundan sonra da davamlı şəkillər yalaşdırılacaq. Yəni bu, Azərbaycanın attığı addımlarla bağlı prinsipal mövqeyi və səlahiyyətli qurumların hüquq çərçivəsində fəaliyyəti həm də təbii sərvətlərimizə sahib çıxmağımızdır. Azərbaycan öz ərazisində hansısa işləri həyata keçirmək və monitoring aparmaq üçün kimdənsə icazə almır. Sülhməramlıların müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində toponimlərin Rusiya Müdafiə Nazirliyinin məlumatlarında düzgün qeyd edilməməsi ilə bağlı isə sülhməramlıların komandanı Volkovun cavabı belə oldu. Всё, что касается топонимов, с уважением пишем в азербайджанскую сторону через совместный российский-турецкий центр все документы. Только с теми названиями, которые азербайджанская сторона нам прислала, эти топонимы, мы все пишем так, как положено. Azərbaycan toponimlərinə hörmətlə yanaşırıq və Rusiya-Türkiyə birgə monitor mərkəzindən bütün toponimləri Azərbaycan tərəfinin bizə göndərdiyi adlarla yazırıq. Amma təəssüf ki, Rusiya Müdafiə Nazirliyinin saytında bu adlara düzgün əməl edilmir. Lakin qeyd etdiyim kimi, biz sülhməramlılar bütün toponimləri düzgün təqdim edirik. Yoxlaya da bilərsiniz. Südabə Cəhangirli, Ceyhun Vaqifoğlu, Rauf Məmmədov, ATV Xəbər. Ötən gün saat 16:30 radələrində Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri Xocavənd istiqamətindəki mövqeyimizi atəşə tutub, bölmələrimiz adekvat cavab tədbirləri görüb.
Xarici İşlər Nazirliyi 14 İran vətəndaşının ərazilərimizə qanunsuz keçməyi ilə bağlı İrana nota verib. Xarici İşlər Nazirliyindən bildirilib ki, Azərbaycan ərazilərinə hər hansı xarici səfər ölkəmizin milli qanunvericilik qaydalarına, suverenlik və ərazi bütövlüyü prinsiplərinə riayət etməklə həyata keçirilməlidir. Bu məqsədlə İranın ölkəmizdəki səfirliyinə müvafiq nota göndərilib, qarşı tərəfdən cavab gözlənilir. İranda rejim əleyhinə etiraz aksiyaları davam edir. Təbriz, Urmiya və Ərdəbildə rejimə açıq nifrətini bildirən insanlar yenə küçələrə çıxıblar. Gilan əyalətinin Ənzəli şəhərində repressiv hökumətin öldürdüyü gənc oğlan Mehran Sumakın yas mərasiminə toplaşanlar hökumət əleyhinə şüarlar səsləndiriblər. İranın Qorqan şəhərində isə etirazçılar parlament üzvünün ofisini Molotov kokteylləri ilə yandırıblar. Buşehr şəhərində də xalqa divan tutan yarım hərbi və radikal bəsic qüvvələrinin qərargahına Molotov kokteyli ilə od vurulub. Qeyd edək ki, İran İnsan Haqları Təşkilatlarının məlumatına görə 17 sentyabr 2 dekabr tarixlərində İranda kütləvi etirazlarda 64 uşaq olmaqla 469 nəfər hökumət qüvvələri tərəfindən öldürülüb. Qardaş ölkə Türkiyənin Milli Müdafiə Sənayesi növbəti uğurlara imza atıb. Türkiyənin ilk reaktiv pilotsuz qırıcısı Bayraqdar Qızıl Elma ilk uçuşunu həyata keçirib. Bu barədə Baykar şirkətinin rəhbəri Səlcuq Bayraqdar məlumat verib. Pilotsuz təyyarənin həm aerodroma, həm də kiçik gəmlərə enib qalxmağı nəzərdə tutulur. Türkiyədə həmçinin milli Midlas Şaquli buraxılış sistemi uğurla sınaqdan çıxarılıb. Bununla da türk mütəxəssislər gəmidən atəş aça bilən hava hücumundan müdafiə sisteminin əsasını qoyublar. Midlas 2023-cü ildə İstanbul freqatına inteqrasiya edilərək donanmanın arsenalına qəbul olunacaq. Ukraynada müharibə nəticəsində valideyn himayəsindən məhrum olan az yaşlıların növbəti qrupu Azərbaycana gətirilib. Uşaqlar reabilitasiyaya cəlb olunacaq, tarixi yerlərə, həmçinin muzeylərə ekskursiyalar təşkil ediləcək. Müharibədən əziyyət çəkən daha 30 uşaq Azərbaycana gətirildi. Onlar burada 15 gün ərzində sosial reabilitasiya cəlb olunacaqlar. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin təşkilatçılığı ilə ölkəmizə gələn uşaqlar agentliyin Qəbələ Uşaq Reabilitasiya Mərkəzinə yerləşdiriləcək. Bizim həkimlərimiz, psixoloqlarımız, fizioterapevtlərimiz tərəfindən onlara tibbi, sosial-psixoloji xidmətlər göstəriləcək. Onların emosional vəziyyətinin stabilləşdirilməsi üçün müvafiq xidmətlər təşkil olunacaqdır. Eləcə də onların asudə vaxtlarının təşkili, səmərəli təşkili üçün onların tarixi yerlərə ziyarətləri və ekskursiyaları təşkil olunacaq. Biz Kiyev regionundan Azərbaycana uşaqları gətirmişik. Uşaqlar müharibədə qorxunc hadisələrə şahid olublar. Azərbaycana bizi dəvət etdiyinə görə təşəkkürümüzü bildiririk. Ölkənizi çox sevirəm. İlk dəfədir ki, buradayam. Bir çox yerlərə gedəcəyik. Burada hər şey yaxşı olacaq. Ukraynada müharibə səbəbindən valideynlərini itirən uşaqların ölkəmizə səfərlərinin təşkili davam etdiriləcək. David Nuraşvili, Elgün Qəmbərov, Səbuhi Vaqifoğlu, AzTV Xəbər. Bu uşaqların öz ölkəsində, Ukraynada isə vəziyyət gərgin olaraq qalır. Avropa İttifaqı rəsmiləri Ukrayna münaqişəsinin fəsadları ilə bağlı xəbərdarlıq edib. Enerji infrastrukturuna hücumlar səbəbindən qışda Avropa, xüsusilə də Almanya yeni miqrant axını ilə üzləşə bilər. Avropa Parlamentinin aparıcı fraksiyası olan Avropa Xalq Partiyasının rəhbəri Manfred Weber bu fikirdədir. Veltam Zontak qəzetində müsahibəsində siyasətçi bildirib ki, Ukraynada enerji infrastrukturuna hücumları nəzərə alaraq Avropa İttifaqı daha çox Ukraynalının gəlişinə hazır olmalıdır. Weber onların əksəriyyətinin Almaniyaya üst tutacağını hesab edir. O, Almanya'nın yeni miqrasiya böhranının astanasında olduğunu və bu cür vəziyyətə hazır olmadığını vurğulayıb.
Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel isə Ukrayna böhranı fonunda Avropa İttifaqının iqtisadi resesiya ilə üzləşə biləcəyi ilə bağlı xəbərdarlıq edib. O münaqişənin Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarına eyni dərəcədə təsir göstərmədiyi qənaətindədir. Qurum rəhbəri Birləşmiş Ştatların enerji ehtiyatlarının ixracatçısı olduğuna, Avropa İttifaqının isə enerji xərclərinin yüksək olduğuna diqqət çəkib. Avropa şirkətləri elektrik enerjisinə çox pul xərcləyir və Amerika şirkətləri tərəfindən rəqabətlə özləşir, deyə Charles Michel bildirib. Fərda Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər. İstanbul'da nüfuzlu Nəcib Fazıl mükafatlarının təqdim etmə mərasimi olub. Türkiyənin Mədəniyyət və Turizm Nazirliyinin dəstəyiylə Star qəzeti tərəfindən keçirilən mərasimdə Prezident Rəcəb Tayyip Erdoğan iştirak edib. Bu ilki mövzusu yük kimin çiynində olan mükafatlandırmada Azərbaycan ədəbiyyatı da diqqətdən kənar qalmayıb. Ətraflı xüsusi müxbirimiz Nemət Əkbəri danışacaq. Cümhuriyyət tarixinin önəmli fikir adamlarından biri olan Nəcib Fazıl Qısakürəyin mənəvi və mədəni irsini qoruyub saxlamaq üçün Nəcib Fazıl mükafatlarının təqdim etmə mərasimindəyik. Türk dünyasının mədəniyyət və incəsənət dünyasında böyük əksinə doğuran və bu il 9-cu dəfə reallaşan gecədəki mükafatçılar arasında Azərbaycanın xalq yazıcısı Elçin Əfəndiyev də yer alıb. Nəcib Fazıl Cümhuriyyət dövründə yeni ədəbi fikir cərəyanlarının yarandığı, ədəbiyyatın sürətlə inkişaf etməyə başladığı bir zamanda zəngin poetikası əsərlərinin dərin lirizmi ilə əksəda doğurub. O, zəmanəsinin qərbi təqlid etməyə çalışan ədəbi qruplarından kənar qalmağa üstünlük vermiş. Müstəqil bir şair kimi klassik Türk poeziyası ənənələrini yaradıcı şəkildə davam etdirmişdi. Bu fikirlər ədəbin adına düzənlənən Türk dünyasının ən nüfuzlu ədəbiyyat mükafatı olan Nəcib Fazıl mükafatının təqdim etmə mərasimində səsləndi. Millətlər, dirayətli liderlər və üretken ilim, kültür, sanat insanlarına sahib olduqca yüksəlir. Bunları kaybettikçə də geriler. Bazı dönemlerde üzeri küllense de bu vasıfları bünyesinde barındıran bir millet önünde sonunda o beklenen şahlanışı gerçekleştirir. Üstad, bu küllerin en yoğun şekilde üzerimize çöktüğü bir dönemde milletimizin özündeki közü, eserleri ve mücadelesiyle canlı tutarak, harlayarak bugün yaşadığımız büyük atılıma zemin hazırlamıştır. Mükafatları sahiplerine ele Türkiye Prezidenti teklif etti. Azərbaycanın xalq yazıcısı Elçin Əfəndiyev Beynəlxalq Mədəni Sənət nominasiyasının qalibi olub. Pek çok dile çevrilmiş hikaye, roman ve senaryo türü eserleriyle gönüllere taht kuran Efendiyev kardeşimiz, aynı zamanda bir siyaset ve aksiyon adamı olarak da tebarüz etmiştir. Türkiye-Azerbaycan dostluğunun samimiyeti, dayanışması, hasbiliğiyle dünyada örnek gösterildiği bir dönemde verdiğimiz bu ödülü ayrıca anlamlı buluyor. Efendiyev kardeşimizin eserleri ve duruşuyla bu dostluğun kültürel ve ilmi alandaki sancaktarlarından biri olmayı sürdüreceğine inanıyor. Kendisini tebrik ediyorum. Xalq yazıçısı Elçin Əfəndiyev bu nüfuzlu mükafata iki ölkə xalqlarının yaxınlaşmasına verdiyi töhfələrə görə layiq görülüb. Bu mükafatı almaq əlbəttə mənə şərəf verir. Mən burada da söylədim, çıxışımda da dedim. Bu mükafatı mən, bu ödülə mən yalnız nəyikin ki özümə, yalnız nəyinki Azərbaycan ədəbiyyatına, ümumiyyətlə Azərbaycana olan məhəbbətin, hörmətin ifadəsi kimi qəbul edirəm. Və Nəcib Fazilin şəxsiyyətinin və yaradıcılığının miqyası elə idi ki, məndə həqiqətən elə bir təsirat var idi ki, bu mükafatı mənə böyük bir məmləkət, sevimli bir məmləkət Türkiyə təqdim edir.
Ümumilikdə 6 nominasiya üzrə 7 nəfər seçilib. Şeir nominasiyası üzrə şair Mehmet Can Doğan, hekayə roman nominasiyasında Ayşegül Genç, fikir araştırma nominasiyasında Mustafa Özel, ilk əsərlər nominasiyasında Elif Genç və Can Acer, hörmət nominasiyasında isə İlhami Atalay mükafatlandırıldı. Nemət Əkbərli, Rauf Məmmədov, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, İstanbul. Belə hörmətli tamaşaçılar, təqdim edəcəyimiz xəbərlər bu qədər. Bizi sosial şəbəkələrdən izləyə bilərsiniz. Diqqətiniz üçün minnətdarıq. Sağ olun.